Maxi As Öğren Hesabla Al kampanyasıyla karşındadır. Bu fırsatı kaçırma. Yalnız 3 gün. İyulun 22'sinden 24'üne dek bütün məhsulları ilkin ödənişsiz və faizsiz olmaqla 24 aya dek taksit şərtiyle elde et. Öğren Hesabla Al kampanyasının üstünlüğü nədir? Kampanya müddətində hər nağd alışda məhsul qiymətinin 10%, taksitlə alışda isə məhsul dəyərinin 5% sənin hesabına qaydacaq. Ödənişi 24 aya böl və Maxi Azdan çox sərfəli cashback əldə et. Qənaət üçün əvvəl öyrən, sonra hesabla, sonda isə bizdən al. Maxi Az.